Çin'de baş veren yol qəzasında nəməlum insana bənzər varlığın görüntüləri əks olunub. Qəza yerində insanlar nə baş verdiyini anlamırlar. Varlıq həmin yeri tərk edir. Freddie Jackson 1919-cu ildə çəkilmiş bu fotoşəkil 1-ci Dünya Müharibəsi dövründə xidmət etmiş hava donanmasına aiddir. Diqqətli baxdıqda ən arxadakı pilotların arxasında sirli bir insan üzü olduğu görülməkdədir. Bu üzün sahibi bütün donanma tərəfindən həmin dəqiqə tanındı və maşinist Freddie Jackson olaraq təsdiqləndi. İşin qəribə tərəfi ondan ibarətdir ki, Freddie Jackson bu fotoşəkil çəkilməmişdən 2 gün əvvəl təyyarənin pərvanəsinin bədəninə vurması nəticəsində həyatını itirmişdi. Torpağa verildikdən bir neçə saat sonra Freddie Jackson'un üzünün bu fotoşəkildə necə peyda olması isə indiyənə kimi açıqlanmamışdır. 25 fevral 1942-ci il Los Angeles'te təxminən 190 km qərbdə naməlum obyekt aşkar edildi. Saat 02:15-də zenit batareyaları xəbərdar edilib və atəş açmağa hazır olub. Saat 03:06-da Santa Monica üzərindən qırmızı işıqlı şar keçərkən 4 zenit silahına hədəfə atəş əmri verildi və demək olar ki, qaranlıq bir səmaya atəş açdılar. 1440-dan çox zenit mərmisi atılsa da, cavab olaraq heç bir hücum və ya partlayış baş verməyib. Hərbi dəniz qüvvələrinin katibi Frank Knox hadisəni yanlış həyəcan siqnalı kimi qiymətləndirib. Zamanda səyahət edən adam Kanada'da 1941-ci ildə bir köpünün açılışında çəkilmiş fotoda o dövrki insanlardan tamam fərqli görünüşü olan qəribə adam yer almışdı. Geyiminin, eynəyinin və əlində tutduğu foto kameranın o dövrdən sonraya aid olması onun gələcəkdən gəlməsi iddia edilir. 2009-cu ildə saytlarda yayılan bu şəkil. Texasdakı yeni evlərinə köçən Cooper ailəsinin çəkildiyini və şəkil hazırlanarkən ailə tavandan düşən xəyala bənzər bir cəsədin tapılması əks olunub. 2015-ci ildə bu rəsim sonradan montaj olunduğu sübut olundu.